Özbekistan'daki Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzində 27 sentyabr şəhidlərin anım günü ilə bağlı tədbir keçirilib. İştirakçılar əvvəl Ulu Öndər Heydər Əliyevin mərkəzinin qarşısındakı abidəsi önünə və şəhidlər bağındakı abidə kompleksinə gül və çiçəklər qoyublar. Mədəniyyət Mərkəzinin foyesində 27 sentyabr anım günü ilə bağlı 44 gün qəhrəmanlıq, zəfər və azadlıq adlı kitab və fotosərgi iştirakçılara təqdim olunub. Anım günündə Azərbaycanın Özbekistan'daki səfirliyi, Özbekistan'ın elm, mədəniyyət ve incəsənət xadimleri, yazıcı ve şairler, tələbələr, jurnalistler, Azərbaycan diasporunun üzvləri ve iş adamları iştirak ediblər. Önce iştirakçılar vətən müharibəsi şəhidlərinin ruhunu bir dəqiqəlik sükutla yad edib ve tədbirdə şəhidlərin əziz ruhuna Quran suresi ve dualar oxunub. Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru, səfirliyin birinci katibi Samir Abbasov 44 günlük vətən müharibəsi, torpaqlarımızın Ermənistan işğalından azad olunması, Azərbaycan əsker və zabitlərinin yazdığı qəhrəmanlıq salnaməsi haqqında danışaraq 27 sentyabrın xalqımız üçün həm kədərli, həm də fəxr və qürurlu bir tarix olduğunu qeyd edib. Diplomat 44 günlük vətən müharibəsində 3000-dən artıq əsker və zabitimizin vətən uğrunda şəhid olmaqla bir azadlıq və zəfər dastanı yazdıqlarını bildirib. Çıxış edən digər natiqlər müharibə dövründə Azərbaycan ordusundan fərqli olaraq Ermənistan ordusundan ölkəmizin Gəncə, Bərdə, Tərtər, Mingəçevir və digər yaşayış məskənlərini, mülki əhalisini böyük dağıdıcı raketlərlə atəşə tutmaqda, dinc əhalini qətlə yetirməkdə beynəlxalq konvensiyalara zidd olaraq müharibə cinayətləri törətdiyini bildiriblər. Sonra iştirakçılara 44 günlük vətən müharibəsinə aid Azərbaycan Mədəniyyət Mərkəzi tərəfindən hazırlanan video material nümayiş etdirilib. Tədbirdə Əlişir Nəvai adına Daşkənd Dövlət Özbək Dili və Ədəbiyyatı Universitetinin tələbələri Azərbaycan şəhidlərinə həsr olunmuş şeir kompozisiyasını təqdim ediblər. Bugün biz Daşkənd şəhərindəki Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinə yığışmışıq. Bugün şəhidlərimizin xatirə günüdür. Azərbaycanda halaq olan şəhidlərin xatirə günüdür. Fürsətdən istifadə edərək mən Azərbaycandakı analarımız, bacılarımıza səbir diləyirəm, həmdərdəm. Şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Bugün vətən uğrunda canını qurban verən şəhidlərimizin anım günüdür. Biz Özbəkistanda yaşayan azərbaycanlılar da bugünkü gündə onları yad edirik və əbədi onlar bizim qəlbimizdə qalacaqlar. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə şəfa versin Allah. Bugün Özbekistanda olan Azərbaycan Mədəniyyət Mərkəzində Azərbaycan Respublikasının 44 günlük vətən müharibəsində şəhid olan əziz ballarımızın, şəhidlərimizin ehsanatına yaxşı tədbir keçirildi. Allahım dünyamızı tinç eləsin. Bundan sonra vətənimiz şəhidlər, poladlar, xudayarlar verməsin. Heç bir ananı ağlatmasın. Nola Səməndər, Heydər Həsənli, Misya TV.